bütün dünyanın her yerinde plyonka var. Bizden Azərbaycanda yok. Şimdi yani de hökumətimiz bilər. Böyle olsa yaxşıdır mənə necə. Çünkü pul verip vurdururuq, saxlayırıq. Bir de təzdən 3 aydan sonra söşdürməyin bir mənası yoxdur. Onsuz da bunu gələn il mayda əgər təzdən bir də çəkdirəcəksə nə mənası var? Plyonka arxada nə var ki burada? Yəni bura məxfi nə var ki? Yəni bura məxfi kimsə nəsə aparsa, onu elə yoldan aparar ki, yəni bildirməz də heç kimə. Yəni burada yəni bura həqiqətən olmaz ki, mane olur güzgüyə, qabağa olmaz. Ona razıyam. Amma arxaya məncə mənasızdır yəni. Yığışsa daha yaxşı olar. Gövündə o nə effekt verir? Hə kötürdü nə olur, kötümədi nə olur? Ancaq qalmağı məsləhət olar. Qalsa məsləhətdir. Pasajırda bir də görsən lazım olurdu. Biri pərdə çəkir, biri bağlayır. Qanunla da, yəni icazə verilmirsə necə onu eləmək olar? Mənim üçün hava xoşdur. İstəyirlər götürsünlər, istəyirlər götürməsinlər, mənim üçün fərqi yox. Mən onsuz da pərdədən istifadə eləmirəm. Qalmağa daha məsləhətdir. Bütün müəssir Avropada, onun Gürcüstanda, hər yerdə, məsələn, plyonka, qara üşə, hamısı işləyir burada, nə problem var ki? Plyonkanın nəzər əli var, orada gün qabağın alır da. Qabaqdan qabağa vurmurlar, yana vururlar. O da götürüzə yapışır da. O qadağalar lazım olsa Avropa ölkələrində də var. Dövlət nə məsləhət birisə orada qalır. Qanun, yaxın qanun qanunsu deyilən bir şey vardır. Saat 12 kim vaxt var, hələ ki taxmışıq mı çıxaracaq? Valla məndə yoxdur heç, mən onu qoymamışam. Ehtiyac da töyüldür.